gördük. Elə insanlar var ki, doğulduğu ilk gündən kədərlə qol boyun olurlar. Bəlkə Tanrı özü bunu istəyir. Onları yanına çox tez aparacaq deyə. Cəmi 6 yaşındaykən anasını itirdi. 12-13 yaşından işləməyə başladı. Ehtiyac hissinin nə olduğunu çox gözəl anladı. Və Tanrı huzuruna da məhz Tanrının istədiyi kimi getdi. Bilirsiniz o kimdir? O Hüseyin ağa Atakişiyevidir. Və o dünyanın ən gözəl adamlarından biriydi. Ömrünün sonuna kimi soyuq dünyada yaşasa da, özü bir qucaq işıq idi. İşıq adam idi. Niyə soyuq dünyada yaşadı fikrimisə, birazdan əsaslandıracağım, əziz tamaşaçı. Amma hələ ki onun hekayəsinin ilk səhifəsindən başlayaq. Hekayəsinin ilk sətirləri ağır və kədərlə yazılmağa başladı. Hüseyin ağa 1949-cu ildə Bakının Çəmbərəkənd məhəlləsində sadə və yoxsul bir ailədə dünyaya gəlmişdi. Atası ağa Hüseyin kişi sürücü, anası İranida xanımsa evdar qadınıydı. Hüseyin ağa ailənin 3 övladından ən böyüyüydü. Bəlkə də bu bir qismətdir ki, Tanrı bir çox bəndələrini gözü açılmamış gözü yaşlı qoyur. Kədəri, fərqli düşünməyi və bu ağrılarla yoğrulub başqaları kimi olmamağı öyrədir. Bu mənada Hüseyin ağa da fərqlilərdən idi. Anası vəfat edəndə onun cəmi 6 yaşı vardı. İsti ana ağuşuna yox, soyuq divarlara söykənməyi ilk dəfə onda öyrəndi Hüseyin ağa. Sarsıntının gücündən evdən qaçdı. Onu tapıb evə qaytarmaq üçün günlər keçdi. Və o anladı ki, artıq soyuğa, dünyanın soyuq adamlarına alışmalıdır. Hə, doğrudan da Hüseyin ağa müəllim yada salındı, həmişə ışıqlı bir şey, ışıqlı bir təbəssüm yada düşür. Hüseyin ağa müəllimlə ilk görüşümüz Şəki teatrından olub. Mən artıq Şəki teatrına gələndə Hüseyin ağa müəllim portfoliyasında Artur Uyun'un kariyerası kimi bir böyük əsər, sonra Şandor Petefinin Pələng və Kaftar əsəri vardı artıq. Artıq onun portfoliyasində Dürümatın Meteor piyesi vardı. Deməli, Həyatın Dibində vardı Maksim Qorkin portfoliyasında onun. Demək istəyirəm ki, çox böyük əsərlər vardı onun portfoliyasında. İlk öncə onu deyim ki, Seynan müəllimlə danışmaq çox çətindi. İlk görüşümüz Şəkidə oldu, otağında. Təyinatla getmişdim Şəkiyə. Üçüncü kursdaydım, Vaqif Abbasov. Bizim kursda tamaşası vardı. Vaqif Abbasov Şəki teatrından gəlmişdi. Yaradıcılarından idi. Hüseyin ağa müəllimlə çiyin-çiyinə işləyən rejissorlardan idi. O zaman təyinat nolunu musiqili komediya teatrına baş rejissor vəzifəsinə təyin eləmişlər. Və üçüncü kursda bizdən tamaşa hazırladı və biz ondan sonra bildik ki, teatr nədir, teatr necə olur, səhnə nədir. Bir müddət sonra Hüseyin ağanın atası ikinci dəfə ailə qurur. Təbiidir. Üç az yaşlı uşağın qayğısını yalnız ana çəkə bilərdi. Doğma olmasa da. Ailənin maddi durumu ağır idi və bu ağırlığı cəmi 13 yaşlı Hüseyin ağa da öz çəlimsiz çiyinlərində duyurdu. Həyat məcbur edirdi və o 13 yaşından işləməyə başlayır. Amma təhsilini də yarımçıq qoymur. Çətinliklə də olsa orta təhsilini başa vurur. İncəsənət institutuna qəbul olur. Professor Mehdi Məmmədovdan aktyor sənətinin sirlərini öyrənir. Kabinetdə oturub Hüseyin ağa müəllim mənim ilk görüşüm. Gəldim. Biraz özüm bilirsən. Biraz bir-iki rol oynayandan sonra əsas rolları nisdə iddialı olursan, desin səndən yoxdur. Gəldim, danışdım Hüseyin ağa müəllimlə. Ay, mən belə oynamışam, belə Edward Olby'nin tamaşasında Jane'ini oynamışam. Əziz Nesli'nin, Nəsir Sadıqzadənin hazırladığı Əziz Nesli'nin bir iş görmətdə sonra Astrovski oynamışam. Baxdı, belə aşağı baxırdı, gülümsəyirdi. Dedi, yaxşı eləmsən, laf yaxşı, xoş gəlmişsən. Kaş danışmazdım, kaş o danışardı, kaş mən ona qulaq asardım.
Mən niyə danışırdım bilmirəm. Sonra başladım susmağa. Səhvimi anladım. Və çox sustum. Onu dinləməyə çalışdım. Ona qulaq asmağa çalışdım. Onu görməyə çalışdım. Onu qiymətləndirməyə başladım. Sena müəllimi bir böyük kimi, ustad kimi, müəllimim kimi, doğmam kimi artıq qəbul eləməyə başlayırdım. O işıqlı adam idi. Elə ilk işi də işıq tutmaqla başladı. İnstitutu bitirdikdən sonra Sena Şəkiyə gedir. Teatrda işıqçı kimi işləməyə başlayır. Əslində bu həm də onun öz səhnə taleyinə, həm də həyatını tutduğu işıq idi. Cəmi bir il sonra Hüseyin Ağa Şəki Dövlət Teatrının baş rejissoru təyin edilir. İlk rejissor işi də Hacı Qara tamaşası olur. Tamaşa ona böyük uğur gətirir. Elə Vaqif Səmədoğlunun məşhur Bəxt Üzüyü əsərini də bu teatrda səhnəyə qoyan ilk rejissor Hüseyin Ağa Atakişiyev idi. Mən artıq Şəki Teatrına gələndə artıq ayaqüstü durmuş, öz sözünü demiş teatr idi. Onun çox dostları vardı. Rusiyadan, yəni ki, mütərəqqi teatr, Rusiyanın mütərəqqi teatrlarından onun çox dostları vardı. Onun bir tamaşası vardı, Atsız Ulduz, Sebastianın Atsız Ulduz. Çox gözəl tamaşa idi. O da məndən qabaq hazırlanmışdı. Onu mən gəlib görmüşdüm tamaşanı. Beynəlxalq dərəcəli Rus teatr şünası var, Son Seva. Onun o tamaşası üçün ürəyi gedirdi. Onun tamaşası üçün çox gözəl sözlər yazmışdı. Çox böyük bir məqalə yazmışdı. Onun bir tamaşası var idi. Mənim Şəkidə bir tamaşaçı kimi ilk dəfə izlədiyim tamaşa Anarın Sizi deyib gəlmişəm tamaşası idi. Mən o tamaşaya bəlkə də bir 10 dəfə baxdım. Və hər dəfə də gözümdən axan yaşlar qurumamış, gülürdüm. Şaqqanaq çəkib gülürdüm. Gülüb bitirməmiş göz yaşları axırdı. Yəni o tamaşanı o qədər gözəl və düzgün təqdim edirdi ki tamaşaçıya. Aktyorlar o qədər düzgün ifa edirdilər rollarını. Musiqi o qədər düzgün tamaşaya seçilmişdi. Tərtibat o qədər düzgün idi ki, orada bir qüsur tapa bilmirdin. Sena müəllimin tamaşalarında qüsur tapa bilmirdin. Hər şey tam idi. Moskvadan, Almaniyadan, Macaristandan, Latviyadan, Gürcüstandan və başqa əcnəbi ölkələrdən Şəki teatrına tamaşaçılar gəlirdi. Bəli, bəli, səhv eşitmədiniz. Özü də sadəcə gəlməklə kifayətlənmirdilər. Qısa müddət sonra Şəki teatrı həmin ölkələrdən hansısa birinə dəvət alırdı. Və beləcə Şəki teatrı dünyanın bir çox ölkələrində qastrol səfərlərində olur. Mükafatlar, medallar, diplomlar da təbii öz yerində. O, almanlara göstərdi ki, Bertolt Brecht-i necə qurmaq lazımdır. Masterclass göstərdi onlara. Bertolt Arturi'nin kariyerasını, kariyerası tamaşasını onlara masterclass göstərdi. Hətta Almanya'da Artur Uyu haqqında kitab da çıxdı. Rəhmətlik dostumuz İbrahim Əliyevin də üz qabığında şəkli vardı, Artur Uyu obrazında. Demək istəyirəm, o vaxtlar çox səs salmışdı Şəki teatrı. Teatralin Jizin jurnalında vaxtı böyük məqalə getmişdi, teatr jurnalında. Sonra biz haradasa bir 9 çox böyük möhtəşəm tamaşalarla Mıxatda, Mıxatın filialında biz tamaşalar göstərdik Moskvada. Şəkidə bir müddət məhsul yığımına, üzüm yığımına hamını cəlb eləmişdilər, o cümlədən də teatrın işçilərini. Ümumiyyətlə, siyahı var idi ki, hamının adı getməli idi. 6 bazar günləri biz üzüm yığımına gedirdik. 3-2 dəfə getdim. Bir gün məşhidə gəldi, dedi ki, sən niyə qızarmısan belə? Dünən belə deyildin. Dedim, getmişdim üzüm yığıma. Dedi, sən hara gedirsən? Juliettaya qar almaq olmaz. Və o siyahədən mənim adımı sildi. Və Moskvaya qastrola gedəndə Romeo və Juliet tamaşası ilə Sena müəllim mənim üçün ayrıca otaq hazırlamışdı ki və Qrim otağı o qızı məşğul etməyin, o yalnız Juliettanın fikirləri ilə, Juliettanın həyatı ilə yaşamalıdır, tək, özü.
Heç kəs ona mane olmasın. O tək qalmalıdır. Mənim başım çıxır. Bilmirəm bu gün nə olur. Mənimlə siyasətdən danışmaq istəyənlər hamı sözünü gecəyə saxlayır. Buna görə gündüz var, əzizim. Gün orta var. Bəs mən nədən danışım? Adam qızı ilə, ata qız, neyindən danışar? Ha? Ürəyindəkindən danış, qızı. Ata! Mənim ürəyimdəki Romadır. Ay! Sonra onun ustalar tamaşası var idi, hansı ki artıq o dünyanı gəzib gəlmişdi. O repertuardan Sinan müəllimdən öncə o tamaşa ilə bir neçə ölkəyə getmişdi festivallara. Ustalar tamaşası. Sonra bizimlə işlədi Romeo Juliet'dan. Məndən və Ayşadan. Və o bir neçə hadisə olub. O tamaşayla bağlı mən istərdim ki, sizə deyim fikrimi. Juliet üçün, ilk çıxışı üçün göyərçin gətirmişdilər teatra. Və o göyərçini qəfəsdə saxlayırdılar. Qəfəsi böyük etmişdilər ki, o çırpınmasın. Və hər səhər Sinan müəllim məşqə başlamamışdan öncə deyirdi, göyərçin necə qulluq edirsiniz? Dedilər, əla, gözəl. Deməli, o göyərçindən ilk dəfə İlk çıxışımda gözəl də platya dikmişdilər mənim üçün. Enli platya ilə açılırdıq, böyük bir dövrə yaranırdı o fırlananda. Və o göyərçin əlimdə olarkən qanadları da açılırdı. İlk görüntünü o yaratmışdı. Artıq mənim oyunum heç bir fərqi yox idi. Mən pis də oynasaydım, yaxşı da heç nə də eləməsəydim, artıq görüntü ilə tamaşa udurdu. 1985-ci ildə Sena və Kişiyev Böyük paytaxta Akademik Milli Dram Teatrına dəvət alır. Burada tətbiq edəcəyi yenilikləri çoxları qəbul eləməyib və hətta ona maneçilik də edəcəkdilər. Paxıllıq o həddə çatacaqdı ki, gənc rejissorun kabinetini də yandıracaqdılar. Başqasının uğruna sevinmək bəlkə də ilk baxışda çətin deyil, amma həm də çətindir. Bir halda ki, eyni teatrda çalışırsan və uğur sənə yox, ona qismət olursa, bu səni narahat edir. Niyə mən yox, o. Klassik insan xisləti. İlk başlarda qəbul etmədiyimiz, zamanlasa alışdığımız bir his. Hüseyin ağa üçün isə bu məqama dözmək iki qat ağır idi. Çünki o, danışan yox, susan adam idi. Çünki o, qaranlıq yox, işıq, soyuq yox, isti adam idi. Hərçənd ki, ömrünün sonuna kimi soyuq divarlar və adamlar ona qənim kəsildi. Sinan müəllim dostlara sadiq insandı. Onun qəssab dostu da olub, rəssam dostu da olub, rəqqas dostu da olub, aktyor dostu da olub. Adi qonşusu da onun dostu olub. Çox da sadiq insanlar olublar. Sadiq insan olub dostlarına qarşı. Hamını eyni gözlə sevib, eyni ürəklə sevib. Heç kəs heç kəsdən ayırmayıb Hüseyin müəllim. Və azdramaya o dostları üçün qapını açmışdı kabinetinə. Fərqi yox idi. Əli Əşşari gəlsin, Aydın Əzimov gəlsin, Cahangir Novruzov gəlsin və yaxud Qəssab dostu gəlsin. Bəlkə də kimlərin xoşuna gəlməyə bilərdi. Mən belə başa düşürəm. Bir tərəfi də bu idi. Şəki teatrı bizim üçün, hamımız üçün həyatımızın ən işıqlı günləridir, ən xoşbəxt günləridir. Hamımız üçün. Hüseyin ağa müəllim üçün də. Amma heyb ki, əfsus ki, Bakıya gələndən sonra bu belə olmadı, başqa cür oldu. Mən qaranlıq tərəf haqqında danışmaq istəyirəm, amma heyfslənirəm də, heyf ki, ona layiqincə Bakıda qiymət vermədilər. Bəzən ədalətsizlik ya da pislərlə mübarizə aparmalısan deyənlər çox olur. Əks halda acizsən, təpərsiz, dözümsüzsən deyənlər bir məqam onudur. İçi ifrat yaxşılıqla dolu olan biri bəzən bu mübarizədə özü də çirkinləşər, haradasa nəyəsə aldanar deyə məqlubiyyətə üstünlük verir. Və qalib gəlmək üçün dolayı, arzu olunmaz addımlara əl atmaq da var axı. Sözün birbaşa mənasında sən də onlar kimi qüsurlu və iyrənc olmalısan. Hüseyin ağa olmadı, çirkinləşmədi, çirklənmədi. Öz işığına tutunub,
Akademik Milli Dram Teatrdan el akademik tərzdə də ayrıldı. Şəninə, mənəviyyatına yaraşan şəkildə. Çox çətinliklər çəkdi. İlk dəfə Sena müəllimi mən Bəxt Üzüyü tamaşasının premyerasından sonra şeir deyən gördüm. O da Vaqif Səmədoğlunun, onu çox istəyirdi, dostu idi. Onun tamaşalarını hazırlamışdı. Onun şeiriyyətini çox sevirdi. Və ona görə yox ki, dostu idi onun tamaşalarını hazırlamışdı. Xeyir, Vaqif Səmədoğlu gözəl dramaturq idi. Və orada onun bir şeirini dedi. Dedi ki, yadıma gələn iki bəndini, misrasını deyəcəm. Yadımda qalan, ömrümə duman gəlib, heç kəsi demə, özü də yaman gəlib, heç kəsi demə. O nə ki çəkirdi, ürəyində çəkirdi. Sina müəllimin öz dərdini danışmağa adam az idi. Onun 56 yaşına qədər gəldiyi bu ömür yolunda mən həqiqətən o dumanı gördüm onda. Sena müəllim içindəki o dumanı, dağılmayan dumanı. Ay balam, sən də özünü artist hesab eləyirsən, hə? Sən yüz il qangal ot deyəsən, Mazandaranskinin yanında sən heç onun dırnağı da deyilsən. Bax, ona görə heç nə anlamışsan. Oy, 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 oy. Nə qədər eşək Səfəran Plovdan bir şey anlasa, sən danlayarsan ki, artist tragik nə deməkdir? Mən bir şeyi qeyd eləmək istəyirəm. Yeni dramaturqların üzə çıxmasında Hüseyin Əməlim çox böyük işi var, çox böyük işi var. Əli Əmirli kimi, Elçin Hüseynbəyli kimi, Firuz Mustafa kimi bir dramaturqlar vardı. Onları yol göstərmişdi. Akademik Milli Dram Teatrdan ayrıldıqdan sonra Hüseyin Ağa Təkişiyev 1989-cu ildə Gənclər Teatrını yaradır və ömrünün sonuna kimi burada çalışır. Öz ocağının ağası da olur, nökəri də. Yusif Səmədoğlunun Qətl Günü tamaşası ilə teatrda ilk debütünü edir və harda olsam, mən elə mənəm deməyi bacarır. 157-dən çox tamaşaya quruluş verir, aktor kimi 57-dən artıq obraz yaradır. Və təsadüfə deyil ki, 1993-cü ildə teatra dövlət statusu verilir. Gənclər teatrda onun üçün çox ağırlı bir yeri oldu onun. Çox çətinliklə başı ərsəyə gəldi teatrlar. Soyuq idi. Çox ömür boyu da orada soyuq oldu. Çox çətin bir şəraitdə işlədi orada. Amma çalışırdı, dayanmırdı, çalışırdı. Ölümünü çiynində daşıya-daşıya çalışırdı. Mən bir şey deyəcəm, Stanislavski deyir ki, teatr asılqandan başlayır, amma gənclər teatrı üçün teatr asılqandan başlamırdı. Gənclər teatrı üçün teatr tamaşa salonundan başlayırdı. Bizim tamaşaya gələn tamaşaçılar asılqana öz paltolarını, papaqlarını asılıblar. Onlar elə paltoyla, papaqla, bəzən əlcəklə zalda oturublar, soruşacaqsınız niyə? İllər boyu Gənclər Teatrının yerləşdiyi aktor evi isimlirdi. Sena müəllim o vəziyyətdə, o çətinliklə gözəl tamaşalar hazırlayırdı. Və aktorlar fədakarlıq edirdilər, Sena müəllim edirdi deyə. O edirsə deməli, biz bunu eləməliyik. Biz bu fədakarlığı eləməliyik. Çünki biz bunu teatr üçün eləyirik. Biz bunu tamaşaçılarımız üçün eləyirik. Tamaşaçılar gəlirdilər sona qədər. O əlcəkdə, o papaqda, o paltoda sona qədər qalxıb və bir neçə dəqiqə alqışlayırdılar. Getmək istəmirdilər. Baxmayaraq, zal çox soyuq idi. Deməli, o məşhur üzeyir sənsən. Oxuyuram filyatonlarını. Afərin. Uzun ömrün akordları.
Əslində bu filmdəki obraz bir dahinin timsalında başqa bir təkrarsız və böyük adamın özünü təcəllə etməsi idi. Kino mütəxəssisləri nə və necə düşünür bu öz yerində. Mənə görəsə bu, ecazkar və fitrət dolu Üzeyir'in aktör Hüseyin Ağa Atakişiyevin simasında yenidən aydın görünən rəsmi idi. Hüseyin Ağa müəllim, musiqinin də çox böyük əlaqəsi vardı. Ya da salsaq ki, onun Üzeyir bəyi hamımızın yadındadır. O həmişə ondan soruşurdular ki, əgər o dünyaya getsən, özünlə nə aparardın? Deyirdi ki, həmişə ki, mən tamaşalarımın musiqisini aparmaq istəyərdim özümlə. Həqiqətən də aparılan şey ancaq efirdə əl tutulmayan bir şeydir. Üzeyir Hacıbəyov, tanış olaq. Güllər sizindir. Sağ olun. Deyin görüm, niyə ağlayırdınız? Elə ilk baxışdan etibarımı qazandı. Hər şeyi danışdım ona. Əgər təhsilimi davam etdirə bilməzsəm, özümü öldürəcəyəm. Təhsilinizi davam etdirərsiniz. Biz kömək eləyərik. Necə kömək eləyərsiniz? Hər şeyi fikirləşmişəm. Sabah mənim tamaşam oynanır. Ər və arvad. Cəmaat çox gəlir bu tamaşaya. Pul çox yığılacaq. Dostlarımla danışmışam, aktyorlarla. Tamaşanı sizin benefisinizə oynayacaq. Bu tamaşadan sonra öz repertuarınızdan bir iki mahnı oxuyarsınız və yığılan bütün məbləği sizə verərik. Beləliklə, yenə İtaliyada təhsilinizi davam etdirərsiniz. Rejissordur. Bir də görsən ki, tamaşa hazırlığı dövründə nə sağlamır, çətinlik çəkirlər, aktyorlar. Deyim ki, sizə bir dəfə də olsun səsini qaldırdı. Qətiyyə, çox böyük təmkin sahibi idi. O, aktyoru görmədən hiss edirdi, aşağı baxırdı, mikrofon da əlində zalda otururdu. Məşqlər gedirdi. Qulağı ilə hiss edirdi. Həmiri ilə hiss edirdi aktyoru. Dedi, yox, sən düz eləmirsən, bunu bir də et, bunu bir də et. Harçan gördü, harda gördü. Bax, bütün bunlar görəndə mən Hüseyin Ağa müəllimi həqiqətən gördüm ki, bu, əsl teatr adamıdır. Əsl teatrdır. Gəldiyim yer, Şəki teatrı, hazırladığı tamaşalar, oynadığım tamaşalar. Əsl teatr buymuş. Ən böyük sevgi doğmalıqdır. Elə bir doğmalıq ki, qarşı tərəfin vurduğu yaralar sənə xoş gəlsin. Yetər ki, körpülər dağılmasın. Amma bəzən dağılır. Hüseyin Ağa Atakişiyev 3 dəfə ailə həyatı qurmuşdu. Amma təəssüf ki, özünü olduğu kimi anlada və anlaşıla bilməmişdi. Qapı, pəncərə, yol. Onun evinin qapı və pəncərələrindən düşən işıq onu ovundura bilmədi. Qapı da, pəncərə də onu elə hey yola saldı. Geri dönülməyən yola. Hər kəsin öz həqiqəti var. Məcburiyyət ya da haqlı səbəblər fərq etməz. Yaşanmalı olan yaşanmalı idi. Azərbaycan teatr və kino dünyasının mənə görə ən xarakterik aktrisalarından biri Gülşad Baxşıyeva. Onların Hüseyin Ağa ilə sənət və həyat yolu hələ Şəki teatrında olarkən başlamışdı. Sevib ailə qurdular. İki övladları Elbəy və Elmir dünyaya gəldi. Hər şey gözəl idi. Ta aktrisa Şahzadə Babayevanın teatra gəlişinə qədər. O gəlir, Hüseyin Ağa isə Gülşadın həyatından gedir. Özü də bir dəfəlik. Gülşad bütün gücü ilə Hüseyin Ağanı ondan qoparmağa çalışır. Amma Hüseyin Ağa artıq evinin kəndarındaydı. Və yol onu doğma evindən qoparıb Şahzadəyə gedən cığıra saldı. Ona görə cığır deyirəm ki, o cığır yol ola bilmədi. Hüseyin Ağanın Şahzadə xanımdan bir oğul övladı dünyaya gəlsə də, onların münasibətləri uzun çəkmir. Ömrünün son 12 ilini isə Hüseyin Ağa Gənclər Teatrının aktrisası Nəsibə Eldarova ilə birlikdə keçirir. Gülşad, Şahzadə, Nəsibə. Onların hər üçü Hüseyin Ağaya aşiq idi və hər üçü də onunla səadəti daddı. Hüseyin Ağa isə onların hər biri ilə bağlı sirri qara qutuda
özüyle apardı. O kadar büyük adam idi ki, o kadar büyük rejissor idi ki, o kadar büyük insan idi ki, ben onu hiç ne de günahlandırabilmirim. Hamımızın haradasa küçük, büyük günahlarımız var, səhvlərimiz var. Mən nə karıyam ki, Sena mərmi hansısa hərəkətinə görə, hansısa etdiyi hərəkətə görə ittiham edeyim. Yox, nə danışırsınız? Sena mərmi mənim üçün həmişə ideal olaraq qalıb və qalacaq. Zamanla hər şey vərdişə, bir günsə yoxluğa çevrilir. Elə ən böyük sevgilər də. Geriyə isə peşmanlıq, sarsıntı və acı xatirələr qalır. Hüseyin ağanın taliyindən keçən üç xanımın heç biri ilə müsahibəmiz alınmadı. Yenə də kimisə qınamaqdan uzağam, sadəcə anlayıram. Bu dünyada heç kəs heç kimin qala bilmir sonacan. Sadəcə Hüseyin ağa Atakişiyevin ölümündən sonra mətbuatda dərc olunan iki xatirədən bir neçə sətir oxumaqdan da vaz keçə bilmirəm. Şərhi isə sizdə qalsın. Bəlkə də mən sənə rast gəlməyəcəkdim. Bəlkə həyatda yollarımız bizi başqa-başqa tərəflərə aparacaqdı. Nə sən biləcəkdin mən adda adam var, nə də mən səni bir gün tapıb, sonra da o bəxtəvər bildiyim günlərin birində itirəcəkdim. Əgər səhnəyə çıxmaq istəyi ürəyimə yol tapmasaydı. Sənə olan sevgim məni məhv etdi. Mənim üç oğlum vardı. Qoy o qadın bilsin ki, ərimi yox, oğlanlarımdan birini əlimdən aldı. Cənazəni Gənclər Teatrının tamaşa zalından götürdülər. Mən də gəlib bir kənarda oturmuşdum. Mənə yox, o qadına başsağlıq verirdilər. Bəlkə belə də olmalıydı. Çünki mənim üçün sən ölməmişdin. Gülşad Baxşıyeva. Onu mən uydurmamışdım. O məni o qədər sevdi ki, mən də sevdim. Çox çətin, imkansız yaşayırdıq, amma biri-birimizdən bezmirdik. İndiyə qədər də o göz qırpımı kimi gəlib keçən 12 ilin havası ilə yaşayıram. Artıq mənə nə dost, nə sevgili lazımdır. Elə bir zirvədə yaşadım ki, onunla ya gərək ondan yuxarısı olsun, ya da olmasın. Mən Hüseyin ağa ilə azad edim. Nəsibə Eldarova. Belə baxırdım, gülümsüydü amma gözlərim şiqəmdir, nə gözlərini gizlədirdi. O qədər həyalı, abırlı insan idi ki, o adamın gözünün içinə baxmaq istəmirdi. Ona görə yox ki, neysə gizlədir, ona görə yox, xeyr, adamlar var ki, gözünün içinə baxmır, amma nəli bir hansısa bir fikrini gizlədir. Xeyr, amma Sena müəllim ürəyini gizlədirdi bizdən sanki. Xiffət çəkdiyi, çətinlik çəkdiyi, ağrı çəkdiyi ürəyini bizdən gizlətdi. Hüseyin ağa Atakişiyevin ölümündən sonra Gənclər Teatrı 2009-cu ildə Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrına birləşdirilir. Amma Dövlət Gənclər Teatrının heç bir tamaşası Dövlət Gənc Tamaşaçılar Teatrının repertuarına daxil edilmir. Nə qəribə talidir, deyilmi? Adamın sağlığında olduğu kimi ölümündən sonra nəşi belə incinməyə, qırılmağa məhkum idi sanki. O şıqlı adamdır, həmişə şıqlı söhbətlər edirdi. Yəni ki, ölüm haqqında heç fikirləşmədi. Amma həmişə ölümü dostu Vaqif Səmədoğlu kimi ölümü çiyinlərində daşıyırdı. Mənə gəl, ölümü daim çiyinlərində daşıyan adam heç vaxt heç kimə pislik edə bilməz. Ona görə həmişə onun xatirəsi mənim yadımda həmişə çox işıqlı qalıb da. Heç nəsə belə qaranlıq bir söhbət heç bir yadımdadır, heç bir elə bir şey yadımdadır mənim. Əgər teatrın rəhbəri yoxdursa, teatr yaradan yoxdursa, artıq teatr yoxdur. Nə istəyirsən, elə dəxil yoxdur. Hüseyin ağa müəllim o teatrı evi kimi gəlirdi. Artıq o ev yox idi. Hüseyin ağa müəllim bir ax şərfi var idi. Pəncərənin üstündən həmişə o ax şərfi bağlayırdı. Və həmişə də üzürsən, burnu axırdı. Xəstə idi. Mən bir ay, iki ay, ay bu nə qədər bu xəstə gəzərlər. Sanki o özü, özünün ölümünü istəyirdi. Özünün getməyini istəyirdi. İncimişdi, incitmişdilər, yorulmuşdu, çox yorulmuşdu.
o kadar yorulmuştu ki, hatta sevdiği teatr ona hiç ne de kömek eleyebilmedi. O tek kaldı. Biz de ona hiç ne kömek eleyebilmedik, hiç ne eleyebilmedik Hüseyin Hanım için. Ona göre özüm çok kınıyorum. Onsuz da hamımızın salonu ebediyet. ...2006 ildə Hüseynağa Atakişiyev yazıcı dramaturg Firuz Mustafa'nın Qara Qutu pyesini tamaşaya hazırlayır. Tamaşanın premierasına isə ömrü yetmir. 2006 il, aprel ayının 9-da Hüseynağa Atakişiyev vəfat edir. Cəmi 56 yaşında. Artıq son məşqlər gedirdi. Hüseynağın müəllim insult keçirdi və xəstəxanaya yerləşdirildi. Və sonradan o tamaşanı tamamladıq, Sərvər Əliyev tamamladı o tamaşanı. Artıq Hüseyin Ağa müəllim yox idi. Biz o tamaşanı Rus dramasında, premierasını keçirdik. Qara Qutu tamaşası. Hüseyin Ağa müəllimin son tamaşası idi Gənclər Teatrında. Mənə ən pis təsir eləyən bir məqam oldu. Demin tamaşadan sonra oturmuşduq. Söhbət eləyəcəkdik, belə xoş xatirələrə dalacaqdı da. Mən gəldim, nəsə evə getməliydim. Xəbər eləmədən çıxıb getdim də, ölümündən bir gün qabaq. Yoldaydım, avtobusdaydım, mədikana gedirdim, evə gedirdim. Mənə zəng gəldi ki, biz haradasan? Dedim, Hüseyin Ağa müəllim, yoldayam. Dur gəl bura, çıx gəl bura. Dedim, çatıram axı mədikana, kəndə çatıram. Sən də deyir, O mənə sonra uzun müddət mənə ağrı oldu mənə o mənim çünki. Bizi bir yer yığmamız onun vida mərasimidir. Sən demə. Sabahsı günü dünyadan köçdü. O neçə uzun müddət mənə o mənə ağrı verdi. O bizi bir yerə yığırdı. Dəfin günü aktyor evində tabutu qoyulduğu gün çox ağladım. Biri gəlib məndən soruşur, niyə ağlayırsan? Deyə bilmədim ki, doğmam getdi. Xatirimdədir. Gənclər teatrında onunla ilk və son görüşüm. Teatr həmişəki kimi soyuq idi. Foyedə rastlaşdıq. Yarqaranlıq dəhlizdə mizansız gəzirdi. Bəlkə müsahibə verəsiz mənə. Amma soyuqdur və siz gedirsiz, dedi. Həm də təbəssümlə. Sabah da soyuq olacaq, dedim. Sabah daha da soyuq oldu. Biri gün, ta O biri gündə, başqa bir günsə Atakişiyev artıq həyatda yox idi. O bu dünyadakı bütün soyuq adamlardan və soyuq divarlardan bir dəfəlik çıxıb getmişdi. Bir qucaq işıq və bir qara qutuyla. Bir qucaq işıq və bir qara qutu. Bu dünyadan əbədi gedəndə Hüseyin Ağa özünlə yalnız bunlara apar. Qara qutudan bizə bir fənər pay saxladı. Qucaq dolu işıq isə sadəcə özünün olduğu yerə düşür. Deməli, yenə də uduzan biz olduq.